Şuşa yaxınlığında erməni təxribatının qarşısı alınıb, 3 terrorçu məhv edilib. Müdafiə Nazirliyindən açıqlama var. Az sonra bu barədə ətraflı məlumat verəcək, hər vaxtınız xeyir olsun. Studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara diqqət. Ermənilər Qarabağda təxribat törətdilər. Hər iki tərəfdən ölən və yaralananlar var. Hipermarketdə silahlı basqın zamanı həlak olan Rüfət Həşimov dəfn olundu. Amerika Birleşmiş Ştatlarından rəsmi Kiyevə növbəti yardım, 90 ədəd Stryker döyüş maşınları Almanya'dan Ukraynaya göndərilir. İndi isə daha ətraflı. Xankəndi Xəlifəli Turşusu torpaq yolundan istifadə edilməklə Ermənistan Respublikasından hərbi ləvazimatların, silah sursatın və şəxsi heyətin Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasının həyata keçirilməsi barədə operativ məlumatlar daxil olub. Müdafiə Nazirliyinin verdiyi məlumata görə martın 5-də səhər saatlarında daxil olmuş məlumatın yoxlanması məqsədilə qanunsuz hərbi daşımalar həyata keçirən nəqliyyat vasitələrinin Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılaraq yoxlanılmasına cəhd göstərilib. Qarşı tərəfdən atəş açılıb və baş vermiş atışma nəticəsində hər iki tərəfdən həlak olan və yaralananlar var. Azərbaycan tərəfi Rusiya sülhməramlı kontingentinin komandanlığının diqqətinə çatdırır ki, üçtərəfli bəyanatın bəndlərinin yerinə yetirilməsi qeyd şərtsiz və tam təmin edilməlidir. Qarabağ İqtisadi rayonu ilə Ermənistan arasında yeganə istifadə oluna biləcək avtomobil yolu Xankəndi-Laçın yoludur. Ekofəallarımızın Laçın-Xankəndi yolunda keçirdiyi aksiyanın artıq 84-cü günüdür. Ermənilərin humanitar böhran, blokada yalanları ilə etirazlara siyasi don giyindirmək cəhdlərinə baxmayaraq, bütün dünyaya bunun sırf humanitar xarakter daşıdığını dəfələrlə sübut etmişik. Təbii ki, Laçından Xankəndiyə, istərsə də əks istiqamətdə hərəkət edən nəqliyyat vasitələrinin timsalında. Elə bugün də Rusiya sülhməramlarına məxsus avtomobil karvanları ərazidən sərbəst şəkildə keçid edib.
kenara çekin. Xətayda hipermarketə silahlı baskın zamanı həlak olan Rüfət Həşimov dəfn edilib, mərhum Bibeybət qəbirsanlığında torpağa tapşırılıb. Bakının Xətai rayonundakı Bravo hipermarketdə silahlı baskın zamanı həlak olan Həşimov Rüfət Rahiboğlu dəfn olunub. Mərhum Bibeybət qəbirsanlığında torpağa tapşırılıb. Qeyd edək ki, insident nəticəsində daha iki nəfər də yaralanıb. Mərhum Rüfət Həşimov Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeli qurumu Hərbiləşdirilmiş Mühafizə İdarəsinin əməkdaşı olmaqla yanaşı, həm də vətən müharibəsi iştirakçısıdır. Onu da qeyd edək ki, martın 4-də polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən şəxslərdən biri 2001-ci il təvəllüdlü Ruhlan İsmayılovun paytaxtın Səbail rayonu Hacı Zeynalabdin Tağıyev küçəsində binaların birində gizlənməsi müəyyən edilib. O, saxlanılarkən avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib. Cinayətkar görülən tədbirlərlə zərərsizləşdirilib. Daha bir nəfər isə silahlı insidentdə şübhəli bilinərək saxlanılıb. Silahlı hücumdan sonra fəaliyyətini müvəqqəti dayandıran hipermarket iş rejimini bərpa edib. Müştərilərin qəbulu sərbəst şəkildə həyata keçirilir. Martın 4-də inkasasiya heyətinə edilən silahlı hücumdan sonra fəaliyyətini müvəqqəti dayandıran Bakının Xətai rayonu ərazisindəki Bravo hipermarketi normal iş rejimini bərpa edib. Hipermarket artıq martın 5-də saat 07:00-dan etibarən fəaliyyətini davam etdirir. Qeyd edək ki, hipermarketin girişində bankomatların və ödəniş terminallarının yerləşdiyi hissədə baş vermiş insident zamanı odlu silahdan açılan atəş nəticəsində Unibankın kassir inkasatoru Samir Şeydayev müxtəlif xəsarətlər alıb. Onun mühafizəsini təşkil edən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin əməkdaşı Rüfət Həşimov isə dünyasını dəyişib. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə silahlı insidenti törətməkdə şübhəli bilinən şəxslərdən biri 22 yaşlı Ruhlan İsmayılov martın 4-də axşam saatlarında zərərsizləşdirilib. Daha bir nəfər isə saxlanılıb. Hazırda prokurorluq tərəfindən araşdırma aparılır. Hər birimiz bu dünyada başımıza gələcəklərdən bir xəbər yaşayırıq. Təsəvvür edin, ölümün gözünə dik baxıb, müharibəyə könüllü olaraq yollanan Nəriman Qəribov vətən müharibəsindən sağ qayıtsa da, bədbəxt hadisə nəticəsində dünyasını dəyişir. Vətən müharibəsi qazisi Qəribov Nəriman İlham oğlu bədbəxt hadisənin qurbanı olub. Qafqazinfonun məlumatına görə, bir həftə əvvəl komaya düşən 34 yaşlı Nəriman martın 5-də dünyasını dəyişib. Onun komaya düşməsinə səbəb öz evinin hamam otağında yıxılaraq başından xəsarət alması olub. Yaxınlarının verdiyi məlumata görə, Nəriman Qəribov bir müddət əvvəl Türkiyədə müalicə alırmış. Həmin dövrdə onun yaşadığı evdən oğurluq olub və ailəsi bunu Nərimandan gizlədib. Bakıya qaydanda isə o, hadisəni öyrənib, elə həmin gündə hamamda olarkən yıxılıb. Qeyd edək ki, Nəriman Qəribov vətən müharibəsi zamanı könüllü şəkildə döyüşlərdə iştirak edib. Füzuli, Cəbrayıl, Xocavənd, Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına savaşıb. Vətən torpaqlarının işğaldan azad olunması uğrunda böyük şücaət və fədakarlıqla döyüşərək yaralanıb. ABŞ-ın Ukraynaya hərbi yardım çərçivəsində göndərdiyi 90 ədəd Stryker döyüş maşınları Almaniyaya çatıb. Bir neçə saat sonra döyüş maşınları oradan Ukraynaya göndəriləcək. Qeyd edək ki, Stryker döyüş maşınlarının təyinatı piyadalara əks hücum üçün atəş xəttinə çatdırmaq və düşmənin zirehli texnikasını məhv etməkdir. Ukraynanın Baxmut şəhəri ətrafında vəziyyət olduqca gərgindir. Rusiya ordusu şəhərə 3 istiqamətdən hücumlarını davam etdirir. Baxmutun müdafiəsinin gücləndirilməsi üçün Ukrayna Silahlı Qüvvələrinin ən elit bölmələri cəlb edilib.
Rusiya qüvvələri Ukraynanın Donetsk vilayətinin Baxmut şəhərini ələ keçirməyib. Ukrayna qoşunlarının yaşayış məntəqəsindən kütləvi çəkilməsi baş vermir. Bunu Ukrayna Şərq Qruplaşmasının nümayəndəsi Sergey Çervat deyib. Baxmutdakı döyüşlər əsasən ətrafda aparılır. Şəhərin özü isə Ukrayna müdafiə qüvvələrinin, Ukrayna silahlı qüvvələri, sərhəd xidmətinin və Milli Qvardiyanın nəzarəti altındadır deyə o bildirib. Onun sözlərinə görə şəhərdən Ukrayna qoşunlarının kütləvi çıxarılması da yoxdur. Bəzi bölmələrin geri çəkilməsi ilə bağlı məlumatlara aydınlıq gətirən həbsçi qeyd edib ki, Ukrayna qoşunları Baxmutda mövqeləri nəzarətli planlı rotasiyasını gerçəkləşdirir. Sergey Çervatın dediyinə görə şənbə gününə olan vəziyyətə görə döyüş əməliyyatları Baxmut ətrafında, şəhərin şimalındakı və qərbindəki kəndlərdə aparılıb. Qruplaşmanın nümayəndəsi sadəcə Baxmut yaxınlığında qarşı tərəfin müxtəlif artilleriya sistemi istifadə etməklə 21 dəfə atışa tutduğunu, 9 döyüş toqquşmasının olduğunu diqqətə çatdırıb. Ümumilikdə bu cəbhədə 131 atışa tutulma və 38 döyüş toqquşması olub. 150-dən çox Rusiyalı hərbi qulluqçu zərərsizləşdirilib, 239 nəfər yaralanıb, 3 nəfər isə əsir düşüb. Davam edirik. Bakıda Binəqədi rayonunda döyüşə yararlı tank mərmisi aşkarlanıb. Fövqəladə Hallar Nazirliyinə edilən müraciət əsasında dərhal qurumun xüsusi riski xilas etmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Təhlükəsizlik tədbirləri görüldüydən sonra hadisə yerinə baxış zamanı sursatın döyüş tədbiqinə yararlı bir ədəd 125 mm'lik tank mərmisi olduğu müəyyən edilib. Sursat zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yeri və ona yaxın ətraf ərazidə axtarışlar zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkarlanmayıb. Sürücülərimiz, diqqətli olun, paytaxtın mərkəzində asfaltlanma işləri aparılır. Bununla bağlı Dövlət Yol Polisi xəbərdarlıq edib. Hörmətli paytaxt sakinləri və bütün hərəkətin iştirakçıları, xüsusilə paytaxtın mərkəzi Neftçilər prospekti boyunca, Rəsul Uza küçəsi ilə kəsişmədən, Bülbül küçəsi ilə kəsişməsinə dək asfalt örtüyünün dəyişdirilməsi məqsədi ilə təmir bərpa işlərinin aparılmasını diqqətinizə çatdırmaq istəyirik. Bildiririk ki, bunları nəzərə alıb, həmin istiqamətlərdə şəxsi avtomobillərdən mümkün qədər az istifadə etməyi, əsasən nəqliyyat ehtiyaclarını ictimai nəqliyyata üstünlük verməklə həyata keçirməyi sizdən xahiş edirik. Belə dəyərli izləyicilərimiz, bu saata olan əsas xəbərləri operativ və dəqiq şəkildə sizə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik.